Siyavuş Novruzov spiker Sahibə Qafarovanın rəhbəri ilə Milli Məclisin nümayəndə heyətinin xarici səfərlərinin əhəmiyyətindən bəhs eləyib. Həmçinin xanım sədrin deputatların qaldırdığı məsələlərə çox diqqətlə yanaşdığını xüsusilə vurğulayıb. Deputatların kompüterlərinin yenilənməsinə görə spikerə minnətdarlığını bildirib. Daha sonra komitə sədri Azərbaycan İnsan Alverinə Qarşı Mübarizə üzrə Milli Koordinatorunun illik məlumatına münasibət bildirib. Sonra isə deyib, bugün daxili işlər orqanları hörmətli vilayət müəllimin rəhbərliyi ilə çox böyük işlər aparırlar. Qarşıdan COP29 gəlir. Bu mənada gərgin iş fəaliyyəti gözləyir bizi. Biz də gərək daxili işlər orqanlarına təhlükəsizliyimizi daha yüksək səviyyədə təmin etmələri üçün dəstəyimizi əsirgəməyək. Bir çox məsələlərə münasibətini bildirib, sonra da deyib ki, istər Milli Şura rəhbərliyi, istər xaricdə oturan blogerlər, digər şəxslər gəlir əldə edirlər, bu siyasi alverdi, heç bir siyasi fəaliyyəti olmayan şəxslərə, arayış satanlara, həmin şəxslərin xarici ölkələrdə status almasına çalışanlar da araşdırılmalı və cəzalandırılmalıdır. Deyir, biri gecisi gəlir, fəvvarilər meydanda bir şəkil çəkdirir, sonra o şəkli yayır ki, güya bu miting təşkil etmək istəyirmiş, təzyiqlərə məruz qalıb, bununla da xaricdə status almağa çalışır, təhqirlər yayır, hamısı maşın alverçiləridir, ali təhsili olmayanlardır, oğrulardır, yığışıblar ora, Azərbaycana qarşı fəaliyyət göstərirlər. Siyavuş Novruzov milli koordinatorlara xitabən bildirib ki, xaricdə oturub təhqirami çıxışlar edən şəxslərdən də ekstradisiyası ilə ciddi məşğul olmaq lazımdır. Milli Şura, yenə Milli Şura rəhbərliyi, yenə... Siyavuş Novruzov elə bil ki, baxın, Azərbaycan siyasi səhnəsində artıq öz axarı ilə sıradan çıxan siyasi diriltməyə çalışır ölüləri sanki. Diriltməyə çalışır. Çünki onların siyasi həyatda heç bir təsiri yoxdur. Milli Şura var? Milli Şura müzakirə olunur. Hardadır onlar? Kim danışır? Harda danışır? Nə zülüm bəla ilə bunları dirildirsiniz? Nədir sizin məqsədiniz? Bilirsiniz, xatırlayırsınız, Əli Həsənovun dövründə otururduq evdə, bir də gördük ki, partiya sədri var. Pəncərəsinin ağzında piket təşkil edib. Partiya sədrinin heç kim xəbəri yoxdur. Nə edir, nə eləmir? Siyasi səhnədən silinib gedir, piket təşkil edir və bütün kanallar bu piket verirdi və bütün Azərbaycana elan edirdi ki, baxın, birdən elə bilərsiniz müxalifət başqa qüvvələrdir. Onlar deyil, bunlardır. Biz bunları söyürüksə, bunlar. Elə bil ki, bir mənada bir-birini yaşatmaq davası gedir. Yəni, Siyavuş Novruzov da köhnə klanın nümayəndəsi olduğu heç kəsə sir deyil. Da? Yəni, Siyavuş Ramiz Mehdiyev və onun ətrafına aid olan klanın nümayəndəsidir Siyavuş Novruzov və indi Mehdiyevin o toy mərasiminin əsas qonaqlarından biri filan beş məkən nəysə. Yəni, qardaş, bunlar düşünürlər ki, bax, qarşı tərəf getsə, bunlar da lazımsız olacaq. Qarşı tərəf də onu düşünür, amma biz müxalifət tərəfdə də eyni düşüncədədirlər. Yoxsa yenidən, baxın, elə o biri partiyaların rəhbərləri 10 il sonra təzdən niyə qayıdırsa? Bax, 10 il sonra 2014-cü ilə qurultay keçirilir, Rəsulzadənin partiyasının adını bərbad elədilər, bu vəziyyətə qoydular, indi inşallah xalqın qarşısında cavab verəcəklər. İndi axirətə inan, böyük əksəriyyətə inanmır, deyim ki, Rəsulzadə axirətdə sizdən soruşacaq ki, niyə o günə qoydunuz minlərlə insan əziyyət çəkdiyi partiyanın adını, nə isə. Qardaş, 10 il sonra qayıtlar 14-cü ilin vəziyyətinə. Xatırlayın, bir gəldi bir oldu, sədir bir oldu onun mavini, təzdən yenə həminki prosedura. Yaxşı, onda 14-də niyə dəyişirdiniz, niyə dağıdırdınız partiyanı, niyə bugünə qoyurdunuz yüzlərlə insanın əziyyətini? Eyni ilə də hakimiyyətdə, baxın, imkan vermirlər. Və həmin bu Siyavuş Novruzova sual verilər ki, bəs filankəs qayıdır da öz partiya yenidən sədir olacaq. Nə düşündür? Yaxşı da danışmağa adam olacaq. Yəni, sən danışmağa adam tapmırsan, may Siyavuş müəllim. Adam yox, sən hə, denən ki, dilimizi başa düşən, özümüzün əhatəmiz olan, öz dairəmiz olan, alver elədiyimiz, filan siyasi mənada, hər mənada alver elədiyimizdən ünsiyyətimiz olacaq. Bunu deyin bilək tam da. Deyil mi bu siyasi? Çox ciddi itham deyil mi? Qarşı, sən kimsən müxalifətdə, hə, kimdənsə danışmağa bizim şeyimiz olacaq. Sən danışmağa xalqınla danışırsan. Şey var, amma Siyavuş Novruzov axı bunu müəyyənləşdirmir. Ötən həftə siz prezident administrasiyasının təşkil etdiyi siyasi partiyaların bəli, o tədbirdə iştirak edəndə prinsipcə orada adekvat şəxslər sizlər sayılırsınız. Yeni xətt var, Sevinç xan. Bir də köhnə xətt var. Bilirsiniz, bu da elə. Köhnə xəttin hal-hazırda bir gücü, nüfuzu var mı bəy? Siyavuş Novruzov oturmayıb orada. Siyavuş Novruzov kimi qərarlar o vermir, deyil mi bəy? Biz bilmirik axı dəngələr, baxın hansı vəziyyətlərdir. Yeni Azərbaycan partiyasının içinə baxın. Biz hə şöbə yaranıb, şöbə işləyir, şöbə deyir ki, o, bu dəqiqə tarixiymiş filanmış, yox, bugün Azərbaycan reallığında nədir? Baxın, yəni, o 60 partiyadan 25-i qaldı.
O 60 partiyadan bir çoxu kifayət qədər tarixi olan partiyalar da var. Məsələn, Sosial Demokratlar var idi. Arazəzadə, hətta Sosinternin üzvü idi filan. Bunlar ləğv olundu. Məsələn, Abtalib Səmədov var idi. Onun partiyası ləğv olundu. Kifayət qədər ciddi partiyalar, yəni zamanında Azərbaycan tarixində rol oynayan partiyalar öz fəaliyyətlərini dayandırdılar. Yeni dönəmə, belə deyək də, özləri də razılaşdı. Amma bunlar dirəşiblər. Özləri də yapışıb qalıblar. Və rəqib də kimi görürlərsə, 89-dan kimi üzləri, gözləri kimi öyrəşibsə, onları da zorla dirildəcəklər. Qardaş, otur oturduğun yerdə.